Salam dostlar, hər vaxtınız xeyir olsun. Bugün Barcelona La Liga'nın 19-cu turu çərçivəsində Atletico Madrid ilə qarşılaşır. Bu qarşılaşmanı xüsusi edən məqam odur ki, midweekdir, yəni 19-cu tur biraz önə çəkilib, hansı ki İspaniya Super Kuboku olacaq yanvarda. Məhz buna görə La Liga'nın 19-cu turu indiki vaxtda çəkilib, həftə içi oynanılacaq. İştirak ərizəsi paylaşıldı. Frenkie de Jong iştirak ərizəsində yoxdur. Ailəvi məsələlər belə görsənir ki, davam edir. Barcelona qalib gələcəyi təqdirdə liderliyini möhkəmləndirəcək. Əgər qələbə Atletico Madridin olsa, xalların sayını Barcelonaya çatdıracaq və eyni xalla mübarizə qaldığı yerdən davam edəcək. İndiki vəziyyətə baxanda düşünürəm ki, Barcelona'nın 3 xalı qazanma ehtimalı var. Amma bunu tam əminliklə deyə bilmirəm. Çünki son oyunlarda Barcelona müdafiə xəttinin göstərdiyi performans başda mən olmaqla əminəm ki, bir çoxunuzu qane eləmir. Amma yenə də hər halda Flick bilir ki, rəqib top komandadır. Yəni İspaniyanın top komandalarından biridir. Düşünürəm ki, buna görə də müəyyən bir müsbət bir taktika ilə çıxacağını düşünürəm. Hesab təxmininə gəlincə 2-1, 3-2 minimal top fərqi ilə olan bir qələbə gözləyirəm. Hər şey oyunda görəcək. Ümid edirəm ki, 3 xalı qazana bilərik. Forza Barça.